Azametler, canlı verilişimizi devam ettiririk. Bakı stüdyosundan Sayın Profesör Doktor Firidun Bey qonağı, tarixçi alim Dilavər Bey Əzimli Qızılbaşlar mövzusunda verilişimiz devam edir ve ben sözü Bakı stüdyosuna veririm. Buyurun. Cavad Bey, mümkünse telefonlarımızı da açık koyaq. Ben bir kəlmə iki kəlmə deyərəm. Bundan sonra neçə dəqiqə vaxt var? Yox, vaxtımız var darıxmaz. Bir daha qayıtmaq istəyirəm Firidun bəy. Mən bu qızılbaşlıqda tənasıq dombadon və əhlüm məsələsinə. Qoy bir dəqiqləşmə aparaq. Yəni bizim bayaqdan dinlədiyimiz söhbətdən aldığımız qənaət budur ki, qızılbaşlıq bir türk inanc sisteminin bəli, türkmen bir din anlayışı. Davam et. Türkçülüğün, türk dilinin bəli, dayağı, yəni dayağı. Türk dilinə dayanan və türk dilini dövlət dili səviyyəsində işlədən və türk mifologiyasından gələn gələnəkləri İslam dini bəli, bəli. Çərçivəsində, daha doğrusu saxlamağa çalışan bu, yəni qızılbaşlığı belə qəbul edirik və bu qızılbaşlıq da bayaq dediğimiz kimi rənginin simvolu da azadlıq, savaş, müstəqillik, bağımsızlık uğrunda aparılan insanın insan sayılması, insana değer verilmesi bir cəmiyyətin formalaşması için aparılan insanı Tanrı'ya bərabər tutursa, bu büyük şeydir. Yani belə bir cəmiyyətin qurulması uğrunda aparılan mübarizənin simvolik rəngidir qırmızı. Azadlıq rəngidir, savaş rəngidir. Sayın Firidun bəy. Bəli. Mən sadəcə sizin dediklərinizə bir neçə əlavələr etmək istəyirəm. Məsəl üçün, buyurun, buyurun. Burada sadəcə maraqlı olar həm vətənlərimiz üçün də. Məsələn, Şeyh Cüneyd özü deyir ki, qızılbaş, yəni əsasən 12 dilimdən ibarət olan, yəni başdakı o qırmızı rəngidə olan papaq düzəldilər, 12 rəngidir və bu 12, daha doğrusu 12 dilim. 12 dilim 12 imamın, yəni onların varlığını, vücudunu göstərir. Bunlar bu inancdır da bunların arxasında. Məsələn, və yaxud Əbdülbaqi Gülpinarı Türkiyənin məşhur tədqiqatçılarından biri hesab edir ki, bu həmən Sorx Caməqan, yəni Babək adamlar ki, Babəkə sitayiş edirdi və Sorx Caməqan adlanırdı. Al paltarlar, al libaslı, yəni şəxslər, həmən bu qızılbaşçılıq, qızılbaşlar onların davamlarıdır. Yəni onların bu nəslindən davam. Yəni sadəcə maraqlıdır ki, bunların hər hansı bir ilişkisi var mı bu qızılbaşlar? Həqiqətə uyğundur mu? Məsələn, mənim öz diqqətimi çəkən həm 12 dilin məsələsi ki, 12 imamın yəni ona xitabəndi, onları nəzərdə tutub və belə bir formada düzəldiblər. Bunlar nə dərəcədə yəni doğru və düzgün? Cavad bəy, mən bir arayış verim. İndi yanlış da ola bilər. Dilavər bəy düzəliş verər, əgər yanlış desəm. Əgər biz bu qızılbaşlığı türk inanc sisteminin İslamda transformasiyası kimi, davamı kimi təsəvvür edirsə, o 12-lik də qədim türk Oğuz bölgüsündən gələn bir məsələdir. Mən onu deyəcək. Hə. O məsələnin artıq İslamda deyək ki, o imamlarla əlaqələndirilməsi ola bilər ki, sonradan çıxıb ortaya. Mən belə düşünürəm, amma mən o sahənin mütəxəssisində öyləm. Bu məsələyə istəyərdim, Dilavər bəy cavab versin. Əslində, İslamda diqqət versəniz, həmin dövr üçün 12 imam söhbəti yox idi. Yəni, söhbət ondan gedir ki, Zətəris boyundan gələn varislik məsələsi və bir-bir gəldikcə, yəni deyirəm, bunların zəhərlənərək öldürülməsi, getməsi və davamlı şəkildə buna gələnir. Həmin 12 sistemi də türk sistemi ortaya qoyur. Və bu rəqəm, ümumiyyətlə rəqəmlər tarixşünaslığında da çox maraqlıdır. Və bizdə təəssüf ki, yəni deyirəm, bunu da o dərəcədə işləyən yoxdur. Hələ fikir verin, qədim belə götürək, Musanın ağacı ilə 12 yerə vurur, 12
12 və yaxud İsa'nın 12 həvarisi və yaxud 12 imam və digər. Rəqəmlər isə Türk sistemində xüsusi bir sistemdir. 12-liydi, 9-luqdı, nə bilim bu... Bir arayış da verim. Ümumiyyətlə, Türk mifologiyasına görə 12-li sistemi Oğuz xanın soyudur. Yəni, Oğuz xanın, deyək ki, üç evladından törüyən dördər nəvələri, hamısı bilir, 24-dür. Bunlar iki yerə bölür, 12 sağ, 12 sol. Bu 12-li sistemi həmin o Oğuz ellərinin boy, tayfa bölgüsünə bağlı gəlindi. Bunun maralı nədir? Deməli, Skandinaviya qaynaqlarında, tarix əsərlərində, xüsusilə 1100-225-ci ildə... Dədə Qorqudda da 12 qoruldu. Dədə Qorqudda da, Koroğlu'da da klasik 12 qoruldu. İndi təbii ki, əlavələr də var, sikilər də var. Heraklda 12. Heraklda 12. Bunlar hamısı o dastan gələnəyindən gələnlərdir. Yəni, görsən, Dədə Qorqudda, Koroğlu'da, Heraklda bu qədim Oğuz dastançılıqdan gələn həmin məsələdir, 12-lik. O, Snorri'nin kitabında, Kiçik Edda kitabında belə bir cümlə var. Troya çağında Kiçik Asiyadan bu quzeyə gələn As boyları burada Türk gətirdikləri Türk gələnəklərinə uyğun olaraq 12 qapılı şəhərə saldılar. Yəni, görsən, Türkə bağlayır. Bunu siz mənə verərsiniz. Hə. Azər xalqında vermişəm bu sitatı. Hə, orada var. Hə, Azər xalqında... Etruskda var. Etruskda yox, verməmişəm. Azər xalqında özdə birinci məqələdədir, az boylarından ya da Azər boylarından danışanda yadımda deyil. O mənbəni göstərmişəm orada. Yəni, fikir verirsən, Skandinav qaynaqları da bu 12-liyi Türkə bağlıdır. Yəni, təbii ki, bu din nədir? Din də mifologiyanın, deyək ki, inanç sisteminə çevrilməsidir. Deməli, o mifoloji dünya baxışından həmin rəqəmin dinlərə keçməsidir ki, dinlərdə də deyək ki, yahudilər 12 boy olur, ərəblər 12 boy olur, nə bilim, xristiyanlar 12 boy olur, İsa'nın 12 əhvarisi olur. Hətta bu keçir Yunan tarix əsərlərində də. Məsəl üçün, deyək ki, Herodot fars boylarından danışanda deyil, 12 dənə fars boyu vardı, vardı. Amma bunun kökü haradan gəlir? Həmin o qədim Türk inanış sistemindən. Təbii ki, bu dini inanca keçəndən sonra, İslam da yaranından sonra bu 12-lik imam sistemi oradan gələ bilərdi. Mən belə düşünürəm. Çox doğru sözdür. Cavad bəyin də sualı olduqca maraqlı sualdır. Nə üçün deyirəm? Əslində, gəlin belə götürək, Ürdün bəy, Türkün hesabına İslam yaşadı. Çünki Türkün həmin sisteminə yaxın bir sistem idi. Ərəb sistemi indi özündə də götürün nə gündədir. Yəni, Ərəbin qoyduğu İslam tamam ayrı İslamdır. Və təbəq edək ki, bayaq da sonra həmin şəriyyətin özü də Osmanlı sisteminin hesabına davamını gətirib, bugünə gətirib çıxartdı. Və Türk sistemi haqqında bir söz deyim, burada bir aşıya çıxaq. O zamanlar Çingiz Han gələndə o dövrün məşhur qan sufilərinin biri ilə görüşür, şeyhlərindən biri görüşür və görüş zamanı belə bir ifadə işlədir ki, deyir ki, sənin Peyğəmbərin hər şeyi görürsə, bəs niyə bizi görmədi? Deyir, görüb, niyə görməyib? Sünaq Quza çox gözəl fikir söyləyir. Deyir, nədir? Deyir, zaman gələcək ki, çətinliyə düşəcək İslam, o zaman şərtdən gələn mənim Allahın ordusu, Türk onu xilas edəcək. Nəsə bu sözləri söhbətinin əvvəlində də qeyd elədik ki, biz Xorasan, Xorasanlı sözü. Əslində, Xorasan, Xorasanlı, Xorasanlı Türk sistemidir. Türklərə aid bir sözdür. Bura bayaq dediyiz kimi, nə qədər deməli, Türk boyları gəlir, özü ilə nə qədər inan sistemi gətirir. Bir dənə araş verim, Xorasanla bağlı, indi dedin yadıma düşdü. Təəssüf ki, sən mənim o kitabımı oxumayıbsan, Tanrı Elçisi. Oxumamış.
Deməli, İbrahim Peygamberin o üçüncü arvadı ki var, Türk soyundan, Kantura soyundan, ondan olan evlatlarını Azərbaycana göndərir. Evlatlar gəlir bunun yanına ki, axı sən niyə İsaqdan, İsmaildan olan nəvə nəticələri yanında saxlayırsan Fələstinə yaxın. Amma bizi, yəni Qantura soyundan olanları, o Türk soyundan olan nəvə nəticələri Midiya, yəni Bibliyada Midiya gedir də Azərbaycan. Ora sürgün eləyirsən. Biraz da İraqla deyirlər ki, bizi niyə ora Azərbaycana sürgün edirsən? Bu deyil, belə əmr almışam. Yəni, Tanrının göstərişi budur. Mən öz başıma eləmirəm. İndi maraqlı nədir? Sonraki İslam qaynaqlarında yazır ki, İbrahim Peyğəmbərin Xorasana gələn evlatları, həmin o Kandura soyundan, bunlar deyir, ora gələndə Xəzərlər gəldilər bunların yanına. Ki, bəs siz bu inanç sisteminə ki gəlibsiniz və dünyanın ən şərəfli insanlarısınız, yəni İbrahim evlatlarıdır bunlar. Və bunlar yada daşı söhbət var, o yağış yağdıran daş Türk inancına görə, o yada daş hansı boydadırsa yağışı o yağdıra bilərdi. Və ki, İbrahim Peyğəmbər də bunları ona göndərəndə, əlbəttə bu Nuh Mən bağlı bir əfsanədir ki, artıq burada da özünü göstərir. Və orada, mən də uzatmıram, Xorasan xüsusilə vurgulanır ki, yəni o Xəzərlər gəldi bunlarla Xorasanda da belədir. Yəni o Xorasan bir dini mərkəz kimi ələ o çağlarından qeyd olunur. Yəni, nədir əsas məqsədim? Bax, götürək, Peyğəmbər. Bu Səfəvilər dövrünə qədər də işgüdəlik var idi. Amma heç biri bunu seçmədi. Niyə görəməz Cüneytdən sonra Şeyx Heydər zamanında bu rəqəmə müraciət olundu? Məsələ ondadır ki, Cavad bəyin sualına da ola deyim ki, bu tədqiqatları həmişə xaricə tədqiqatlar tərəfindən araşdırıram. Bizdə araşdırılmayıb. Və mən sizə bir söz deyim ki, mən bu sahilə bağlı maraqlananda dedilər ki, itib batacaqsan, həm də dedilər ki, məsələn, Qəbə lazımdır. Sonra bəziləri dediyiz lazım deyil, amma Muxtar Məlim Əfəndiyev mənə maraqlı bir söz dedi. Dedi, bunun açarı Azərbaycandadır. Əgər biz tapmaq istəyiriksə, gələ biz bunu plana salaq. Bu, davamlı şəkildə sözün deyilsin, sonra ola bilər Firdur Bəylə azlaşmayacaq, bu mübahisə ilə arası. Yəni, bu məsələ bizə araşdıramayıb. Amma çox doğru gözəl duyduz ki, məsələn, bu rəqəmlər yalnız Türk sistemindən gəlir. Ondan əvvəl Heç bir şiə qruplarında deyək ki, səbəblərə qədər 12 məsələsi yoxdur. Bir dənə araş verim. Bizdə bu yeddilik məsələsi çox yayılıbdır. Amma mən yeddiliyin Türk mühitində yaranmağına inanmıram. Bu, bizə samilərdən keçmiş ola bilər. Bunun bariz göstəricisi nədir? Məsəl üçün, bizdə həftə anlayışı olmayıb. Yəni, 7 gün bölgüsü. Həftə sözü də yoxdur türk dilində. Bu, xristiyanlıqla, sonra İslamla bizim dilimizə və inancımıza keçən bir rəqəmdir. Amma 3-dür, 9-dür, 40-dır, 12-dir, bunların böyük bir sistemi var türk dilində. Yəni, elə qarışdırırlar ki, əslində, əvvəldə o qeyd etdim, tədqiqatları oxuyursan, məsələn, görürsən ki, Biri həmin şiəli aparırlar, Peyğəmbər vaxtına çıxardırlar, biri filan vaxtına çıxardırlar. Amma sən tədqiqat obyekti budur ki, əslində şiəsinliliyin yaranma məsələsi, deyək ki, 4-cü xəlifədən sonra onun tərəfdarları, bir də tərəfdarı olmayanlar. Yəni, deyil, haqqı pozulanla, haqqı pozulmayana ayrı eləyənlər. Bu, yəni, əslində bu sistem bu şəkildə davam edir və gəlib, bu proseslərə qədər gəlib çıxır. Ona görə də, Mən yenə də deyirəm, bu şiəlik həmin dövr İslamlıq məsələ deyildir. Söhbət o bayaq siz dediyiniz kimi, söhbət Türk sisteminin qarışıq, daha doğrusu həmin o İslam Türk sisteminə qarışandan sonra Türk sistemi İslamı bütünlüklə götürdü, özünküləşdirdi və 16-cı əsrdə xüsusilə
o şəkildə ortaya qoyulur. Və gəlinəm yana ona çıxıram ki, bu günləri hansı bir deməli İslam müştəyinin yanında, İranda, digər yanında o təmasüyüq olmadı, onun məsələsini qoyur, deyəcək ki, sən küfür danışırsan. Dilavar, bir dənə də araş verim. Sayın Fridun bəy. Buyurun. Biz telefonları açıq qoymuşuq, əgər mümkün olsa biz telefon qəbul edək. Qəbul eləyək. Qəbul eləyək, biz söhbət eləyəriz. Sonra mən Dilavar bəydən xahiş eləyəcəm bir qədər məsələni. Yəni bu Şah İsmail Xətai haqqında söhbət eləyəndə əgər Dilavar bəyə desələr ki, tədqiqat aparıb, əziyyət çəkib bu qədər kitablar filan. Əgər desələr ki, Şah İsmail Xətaini tənqidi cəhətindən ona yanaşınan nələri deyərdi, hansı yəni cəhətlərini söyləmək istərdi. Amma biz telefonumuz var ondan sonra. Buyurun, İsveçdən sizə eşidirik. Alo. Salam Cavad bəy. Salam, çox xoş gördük sizi, buyurun. Xoş gəlin. Sizi və qonaqlarınızı mən salamlayıram. Təşəkkürlər. İki sualım var idi. Biri budur ki, usulən Güney Azərbaycanda və xüsusən Təbrizdə Şah İsmail Xətaiyə və Səfəviyə çox müsbət yanaşmaq yoxdur. Doğrudur. Mənim üçün bu iki illət ola bilər. Biri budur ki, Şah İsmail Təbrizi Şəmşir yüzünə şiə elədi və çoxlu qanlar töküldü bu. Çaldıran müharibəsinin bir tərəfi, yəni bir mənalı olaraq məhsuludur. Ona da yetişəcəm, vəli bu ondan qabaq ki, bu şiə eləm. Bilirsiniz ki, Təbriz ondan qabaq sünnidir. Və bunları şiə eləmək üçün çoxlu qanlar töküldü. Oradan ki, mən bilirəm. Ola bilər, yanlış ola bilər, vəli daha sürət. Və ona görə, və ikinci illət də bu ola bilər ki, bu Səfəvi silsiləsi bizə payitəxti Təbrizdən Qəzvinə və sonra da İsfahana köçdü. Və bu iki amil ola bilər ki, elə çox şey yoxdur. Orada mən özüm Təbriziyəm və əslən Şah İsmaildən və bu Səfəvidən çox söhbət getməz Təbrizdə. Əlbəttə bir şey bizim məsələn təmsilimiz var ki, famili Xətai idi. Vəli xoq bir dənə, iki dənə budur bir şey var idi. İkinci amildə, ikinci sualım buyurdu ki, bunlar niyə Bəsrə bu şiəni İranda rəvac vermək üçün Lübnanın cünubundan axın var ilərlə İrana. Əgər bunlar özləri Bəsrə şiənin paya qızarırlar, bunlar nə ehtiyacları var ki, Lübnandan axın var ilərsin. Və əgər Lübnanda bu şiə varmış, pəs oğlum da şimdi Lübnan'dan bir ahunt getirdiler Şiyeli yaymak için. Və bunların nə irtibat daha vardı Ərəb dünyası ilə. Nə cürdür. Buna cür. Əlbəttə ola bilər ki, mən bu dediklərim bir vəzifədə yanlış ola bilər. Vəli bir zəhmət tozluq versin. Sağ olun, var olun. Təşəkkürlər. Çox sağ olun. Kəsilən telefonlar eləyə bilərlər, bir daha zəng eləsinlər. Buyurun. Təşəkkür edirəm suala görə. Bəli, bu tarixin aslında gedən məsələlərdən biri ondan ibarətdir ki, Təbrizdə sünni idi, gəldi, qanlar töküldü, belə bir şey yarandı. Sizə bir söz deyim ki, Şah İsmail Xətainin ümumiyyətlə səfiyyətdən gəlmə amacı Azərbaycan dövlətini yaratmaq idi. Birinci sizə bir söz deyim ki, o dövr üçün, o dövlətin yaranmasını istəməyənlərlə döyüş əslində qanlar tökülməlidir. Mən buna haqq qazandırıram. Amma başqa bir şeyə toxunum. Əslində, Səlcuqlar zamanında Səlcuq bir imperiya idi. Səlcuq imperiyası zamanında dediyiz, o sünnilik zorla yer edilirdi. Və sizə deyim ki, Türk dünyası ümumiyyətlə, Firdun bəy də təsdiq edə bilər ki, İslamlaşma məsələsi 11-14-cü əsrlərə qədər davam etdi. Hətta Orta Asiyada. Bunun üçün xeyli mənbələr var. Azərbaycan ərazilərində də elə cüman eləməyən ki, 7-ci əsrdə bütün hər tərəfdə İslam yayıldı, bu düzgün deyildi. Əslində, Azərbaycan tək tanrıçılıq idi, düzdür. Könüllü qəbul eləsə də, elə ərazilər var idi ki, orada heç o dərəcədə yayıla bilməmişdi. Yəni, bu baxımdan deyə bilmərəm ki, mən həmin dövrdə hamı sünniliyi özünə bayraq eləmişdi, elə deyildi. Yəni, Şah İsmail gələndə də, məsələn, bir söz deyim, Şah İsmaildən qabaq Hülakülər zamanında Təbriz olanın payitaxtı idi.
və Qazanxan Şiyəliyi birbaşa dövlət dini elan elədi. Və əgər şah dövlət dini, xaqan dövlət dini elan edirsə, onun tərəfdarlarının əksəriyyəti də Şiyə olacaq. Yəni, söhbət ondan gedir ki, bu dövrdə bəli, baş verən, Təbrizdə baş verən əslində həmin dediyiz qanların tökülməsində Azərbaycan dövlətçiliyini istəməyən, Azərbaycan dövlətçiliyini qoyduq, bəlli məsələ dedi ki, onların problemləri var idi kimlə, ondan qabaq ki, Ağqoyunlu tayfalarından bu problemləri vardı və onlar heç də istəmirdilər ki, həmin Uzun Həsən tamam ayrı bir şeydir. Uzun Həsən dövründə Uzun Həsən əslində özü də bəzən deyirlər ki, Şeyh Cüneydin müridir. Müridi adlandırıldı. Amma sonraki dövrlərdə bəli, o neçənci ilə qədər 1501-1502 əgər o Hicri Qəmərli tarixin böyüsü Təbrizə girdi, amma hələ onun mübarizəsi vardı. Nə qədər mübarizə getdi ayrı-ayrı dövrlərdə Ağqoyunlu tayfa başçıları ilə və bu baxımdan qanlar tökülməsini təbii ki, mən o dərəcədə dediyiniz demirəm, məqbul sayılırım. Amma Quzeydə, Şirvanda və onun bir şeiri var, Şirvan xəlayıqı qamu Təbrizə daşına mülk əzəm sorar, qiyamət mi qopub? Onun üçün nə idi? Bunun dərinə varsız, qəribə idi ki, deyir, yəni Şirvan doğrudan mı qatıldı, Azərbaycan yarandı? Sərhədləri götürürdü, yenə deyirəm, Xorasandan ta Dərbəndə qədər. Açıq bəlli, deyək ki, Şirvanda müəyyən mənada ayrı seçkilik məsələləri olub, həmin dövr üçün. Açıq istəyər, heç bir zaman yəni, asıllı qəbul eləmək istəmirdi. Amma onun ali məqsədi böyük bir dövləti yaratmaq idi və bu dövlət, bəzən irad tuturlar ki, Şirvana gələndə də qan töküldü. Dövləti yaratmaq üçün qan tökülməlidir də. Yəni, əslində, mən bunu məqbul sayıram. Demirəm ki, bu ali bir məqsəd idi, bu məqsədə yetmək üçün qanlar da tökülməli idi. Amma gəlin ona deyək ki, o deyir ki, Təbriz ruh bədənə daxil oldu. Söhbət bundan gedir ki, Təbrizi Türk dünyasının paytaxtı elan olunmuşdur. Lakin Türk dünyası, təkcə Təbriz o dövr üçün ayrı-ayrı sülalərin paytaxtı yox, Türk dünyasının paytaxtı kimi görürdü. Məqsədi həyata keçirmək üçün də ona qarşı gedən qüvvələrlə bu mübarizə aparmalı idi. Qaldı paytaxtın keçirilməsinə, heç bir zaman o Təbrizi paytaxtı o zaman keçirmədi. Paytaxtın Təbrizə keçirilməsi Qəzvin təbii ki, sərhəd məsələləri ilə bağlı idi. Sonradan isə Şah Abbas dövründə İsfahana köçürülməsi də dünya ticarətinin İsfahana çıxışı ilə bağlı idi. Amma sizə bir söz deyim, Səfəvilər böyük bir imperiyaya çevrildilər və bu dəniz ticarətinin inkişafı üçün köçürdülər ora. Birbaşa bununla, ikinci, mən bir məsələyə toxunmaq istəyirəm ki, açıq deyək ki, Qəzvin, İsfahan, İsfahan vaxtı ilə Səlcuqların paytaxtı olub. İsfahan, Rey, Nişapur, bunlar həmin dövr üçün. Biz indiki dövrdən o dövrə baxırıq, amma gəlin bir anlıq o dövrə baxaq. Başdanın yaşadığı az bir ərazi var idi, Şiraz idi, filan yer idi və bu baxımdan paytaxtın ora keçirilməsi heç də Təbrizin itirilməsi deyildi. Sizə bir söz deyim, Qacarlara qədər Təbrizdə vəliyyət olmayan adam şah seçilə bilməzdi. Təbriz həmişə öndə olub, hətta Şah Abbasa sual verirlər ki, niyə görə Təbrizi Dərbəndi və nədər deyərlər, Ordubadı azad edirsən güzəşdən. Düzdür, müəyyən səbəblər vardı. Əsas səbəblərdən biri deyirdi ki, mənim Dərbənd sərhəddim, Ordubad düşünən beynim, Təbrizsə paytaxtım. Sayın Dilavər bəy. Buyurun. Bilirsiniz, hər bir siz deyənlərdə mən demirəm, yəni həqiqətlər var. Şah İsmail Xətai məsəl üçün öz türkçü şeirləri ilə yazdığı şeirlərdən xidmətləri olub filan. Amma biz bugün əri istəyirik nəticəyə baxaq. Yəni, nəticə baxımından, məsəl üçün sizin dediyinizin bir qarşı tərəfi də budur ki, Şah İsmail bizim ümumiyyətlə farslardan heç bir bağlılığımız, ilgimiz olmayıb tarix boyu. Bizim yeganə bu günləri fars milləti ilə türk millətinin arasında olan ilgi o şiyəçilikdir. Yəni, o faktordan başqa heç bir şey yoxdur. Yəni, bu faktoru da demək olar ki, Şah İsmail Xətai dövründə yəni, bu bağ yarandı. O bahis oldu ki, yəni, belə bir indi bugün Azərbaycan, mən demirəm, yəni, Azərbaycan əslində farsların əlində əsirdir, hal-hazırda bizim bugünümüz üçün. Məsələn, tutalım, dövlət qurdu, düzdür, türk dövləti qurdu, nə bilim, amma nəticə, bugünləri nələr qoydu, hər bir işin nəticəsi olmalıdır. Söhbət bundadır. Məsələ, ola bilsin ki, sual verilər ki, bəli, Məhəmməd Əmir Rəsulzadə də qurdu, dağıtdılar. Amma Məhəmməd Əmir Rəsulzadə dövlət qurdu, onun pulunu yaratdı, onun, nə bilim, ana yasasını yaratdı, üç rəngli bir bayraq qoydu, getdi, Azərbaycanın gerbini yaratdı, filan-filan, nə qədər ətrafındakılar, yəni sırf Azərbaycanla bağlı. Yəni, bu fərqlər belə götürəndə var. Şah İsmail, yəni, Xətai, mən demirəm, yəni, istər-istəməz
mənfi obraz da olsa bizim şəxsiyyətimizdir. Yəni tarixi bir şəxsiyyətdir. Ən az elə o dövrdə yazdığı, türk dilində yazdığı şeirlər falan özü bir xidmətdir. Bunu inkar eləmirəm. Amma Şah İsmail Xətai bu günləri Azərbaycan üçün onu örnək göstərə bilmərik. Yəni biz düz dindi ola bilsin, bəlkə də mən yanılıram, səhv eləyirəm. Onun haqqında o qədər də tədqiqatım yox, çoxlu da oxumamışam. Sizin bu dediklərinizi də mən nəzərə alıram. Yəni biz o məsələnin bəzi romantik tərəflərini çıxmaq şərti ilə, kənara qoymaq şərti ilə bu günləri şəxsən mən Şah İsmail Xətai və yaxud Qızılbaşların Azərbaycan üçün, türk dünyası üçün yəni bir müsbət bir şey qoyub gedəcəyini bugün eşidə bilmədim sizin dilinizdən. Yəni mən söhbət ondadır ki, sizin dilindən deyəndə yəni ola siz deyəsiz. Yəni mən deyim həmən. Buyurun. Şəxsən mən hesab edirəm ki, bəli dediniz. Böyük Azərbaycan dövlətini ortaya qoydu bir. Türk dilini ortaya qoydu iki. Üçüncüsü, yenə də deyirəm. Çox təəssüf ki, bizdə öyrənilmədiyindən xüsusilə daha çox xarici tanışlara söykəndiyindən qızılbaşlıq şiə anlayışı deyil. Şiəlik Şah İsmailə qədər olan, həm də həmin dövr şiəliyi yenə də deyirəm, əslində şiəlik kimi verilsə də indiki şiə anlamı deyil. Həmin dövrdə yenə də deyirəm, ideoloji bir sistem idi və hər hansı bir dövlətə qarşı getsin, bu da rol oynayırdı. Həmin ideoloji sistemi ortaya qoymalıydın. Yenə deyirəm, həmin dövrün şiəliyi sufiləşdirilmiş, İrem Yerçov'un sözünü mən misal çəkdim və deməli, sufiləşdirilmiş türkmən bir din anlayışıdır. Amma başqa bir məsələyə toxunum. O məsələ ondan ibarətdir ki, siz dediniz, deyək ki, Şah İsmaili götürək bir aradan və ya dediniz kimi, sünni sistemin qoyaq bir ortalığa. Həmin dövrdə Osmanlı sünni sistemi idi. Onun dili də fars dilində idi. Yazdıqları məktublar da fars dilində idi. Və həmin sistem təsəvvürün indiyə kimi uzanıb gələydi. Və Abbasilər, demirəm, özü türk olsa da, sanki Abbasilər sisteminin başqa formada bir bərpası və uzantısı idi. Amma, yenə də deyirəm, büsüz bu məsələdə çətinliyə salan Qızılbaş sisteminin umuya açılmamasıdır. Və Şah İsmail hesab edirəm, Qızılbaş sistemini ortaya qoymaqla həmin türkmən din anlayışını gətirdi. Və bu onun açı bu Ərdəbildə gedin baxın nə qədər farslar dəyişə də onun təriqət bayrağı var. Təriqət bayrağının üstündə də türkü dilində şeiri olduğu kimi yazılıb. Yəni onun ən böyük məsələ burasındadır ki, o təriqət ikinci siz dediyiniz o şiə məsələsi onun ortaya qoyduğu mən siz təmasimlə sizin mübahisə bəlkə də eləmərəm. Ondan sonra eləmərəm. Şah İsmail dövrü sır, sufi, türkmən sistemidir. Şah İsmail sistemində şiəli yoxdur. Necə şiəli idisə, sual eləyirəm, özünü tanrı hesab eləyən şiə olarmı? Allah, Allah, qazilər deyin şah mənəm. Qarşı gəlin, səcdə qırın, qazilər şah mənəm. Şah da nə idi? Allahın şahda, deyək ki, Əlidə tanrısallığı, onun da Şah İsmaildə tanrısallığı. Deyirdi, Allah mənəm. Yəni, qırmızı tazlı, boz atlı, ağır Yusuf peyğəmbər sifətli, yəni, müsus nətər, uyğun gəlmir. Sadəcə olaraq, budur təqdim eləyiblər. Ona görə də Şah İsmail əslində özündən əvvəl həmin insanların qurmaq istədiyi dövləti ortaya qoydu ki, bu da sürf türkmən sisteminə əsaslanan, türk sisteminə əsaslanan bir dövlət idi. Ondan sonraki məsələlərdə sizinlə mən hər halda müəyyən mənada razıyam. Kəlmə əlavə edeyim, Dəvər bəy. Yəni, Cavad bəyin dediyində müəyyən həqiqətlər var, nədir? Əgər bugünkü günlə, bugünkü gözlə soydaşlarımız baxır ki, bugün Fars mollaları bunlara elədiyi zülmdə nədən kullanırlar, nədən istifadə edirlər? Şiəlikdən. Şiəlikdən. Firdin bəy, Farsların əlindən, mən açıq deyim, Həzrət əlini götür, onu türkmən din anlayışı kimi ver, Fars qalacaq ateşpərəsi. İmkan ver cümləmi qutarım. Ateşpərəsi. Yəni, bugünkü baxışdan, əlbəttə düzdür. Şiəlik nədir? Şiəlik bugün Güney Azərbaycanları, hətta Quzey Azərbaycanda da artıq başlayıb bu proses. Bizim milli kökümüzdən ayrılmaq, manqurtlaşdırmaq üçün istifadə olunan bir silahdır. Amma Dilavər bəyin
dediği Qızılbaşlı bugünkü şəhərlik deyil axı. Tamam fərqlidir. Bunlar ayrı-ayrı məsələlərdir. Yəni Şah İsmail bugünkü şəhərliyə yaradıb verməyib ki, farslar alın bunu türklərin başında sındırır. Şah İsmail bilsəydi ki, bu belə olacaq, bəlkə də o tamam ayrı bir yol tutardı. Bu Şah İsmailin günahı deyil. Bu Şah İsmailin vərəsələrinin günahıdır və bugün Şah İsmailin mənsub olduğu türk soyuna mənsub insanların günahıdır. Bəli, bəli. Güneydə, quzeydəki fars mollalarının əlində aciz qalıblar. Bəli, bəli. Və həmin bu türk inancı ilə yaranmış qızılbaşlığı şəhərlik adı ilə bugün farslar bizim başımızda sındırır. Söhbət bundadır. Ermənilər kimi də. Elə bil ki, səndən alıb sənin silahı sənə qarşı işlədir. Farsdır, ermənidir və siz də bilirsiniz, Yunanlarda bu xüsusiyyət çox güclüdür. Və mənim də əslində məqsədim oldu. Farsı zərərləşdirib onun əlindən onu almaq və ona atəşpərəst qismində təqdim eləmək lazımdır. Yəni, sənin nə dinin var, nə inancın var. Hətta sən fildin və gələcəkdə sübut olunacaq ki, Pəhləvilərlə onların uyğun gəlmir, dili də uyğun gəlmir. Ermənilər ki, gəlib yiyələniblər. Pəhləvilərin hələ, indi mən bir saniyə dikər var onu Türkiyədə. Hətta Pəhləvilərin qədim o bayğur türk sisteminə gedib çıxdığını ortaya qoyur. Bunlar ermənilər kimi yiyələnib. Və bu sistemə də yiyələnib bizdən sonra düzdür, gələnlər. Həmin o Şah İsmailin varislərinin sərfini tutaraq, üzərimizə bu qılınsan gəldilər. Onun əlindən almağa gecələ yoru həmin... Bir dən də arayış verim. Yəni, Cavad bəy, biraz məsələlərə biz ayıq baxaq da. Bugün Güney Azərbaycanda dini lider kimdir? Türkdür. Amma kimə xidmət edir? Fars şovinizminə. Bunun deyək ki, Şah İsmailin günahı deyil axı. Təbii. Bu Şah İsmailin deyək ki, qurmaq istədiyi böyük Azərbaycan, o ideya, o sevgi, millətimizə, türkçülüyə olan sevgi, biz bunları kənara ata bilməliyik. Şah İsmail çox böyük. Dövləti deyil, Qızılbaşıya paytaxtı Təbriz, dövləti Azərbaycan paytaxtı Təbriz. Bizim tariximizdə Şah İsmail çox böyük bir simadır. Onu üstündən qara xat çəkmək əlbəttə qətiyyən olmaz. İndi onun deyək ki, tutduğu yol, axı o yazıq bədbəxt elə bir dövrdə yaşadı ki, o anla Osmanlı imperiyasından problemləri, bu yan Orta Asiya ilə, daxildəki Şirvanla məsələlər. Bu şəraitdə bu kişi neynədir? Bu kişi türk dilində, mənim ana dilimdə bir dövlət qurdu və onun sərhədlərində bəyək xəritədə gördüyü haradan haradır. Bunu biz tariximizdə... Bəyək dedim, Fars onun vaxtında təsəvvür edin, tacirlər, xaricə gedib gələn tacirlər hamısı türkləri. Onun vaxtında Fars dilində yazanların yeri uzağı baqqal işləmək. Sarayda onun yeri yox idi. Yəni bizim, Dilavər bəy, bugün düşdüyümüz... Bəla, soydaşlarımız, bəyək telefon açan yurtdaşımız da dedi ki, Şah İsmailı Güneydə o qədər də sevmirlər. Mən məsəl üçün bu fikirlən istəmirəm razılaşım. Niyə? Çünki bir millətin tarixində elə şəxsiyyətlər olur ki, o şəxsiyyətləri o millətin tarixindən götürüb kənarda qoyanda o millət cılızdaşır. Bəli, boşluq yaradır. Şah İsmail da o şəxsiyyətlərdəndir. Şah İsmail 14 yaşından bu əlində qılınc, bir əlində qələm, bir əlində qılınc. Vəsiyyətnaməsi nə idi? Üç şey ərmağan qoyuram. Dili, namusu, dövləti. Dövləti. Heç birini saxlaya bilmədik. Ay, sağ ol. İndi biz onu saxlaya bilməmişik. Saxlaya bilməmişik. Onun varisləri saxlaya bilməyib. Və bugünkü mollalarda, hətta mən fars mollasını demirəm, türk mollası. Türk molları. Nəyə xidmət eləyir? Mən dedim də bayaq o şəriət baqqalları. Ay, sağ ol. Nə ilə eləyir? Şiəçiliyinə. Həmin şəriət baqqalları idi. Uzun əsrə direniş göstərdi. Quranı tərcümə elədi. Qoymadılar çap olunlar. Şah İsmailin ayağına yazmaq biraz düzdür. Mən bu mənada deyirəm. Əralda Sayın Firidun bəy və Sayın Dilavər bəy, əgər Şah İsmail Xətainin qurduğu dövlət əsasən türkçülük ideologiya üzərində olsaydı, bu günləri məsələ belə olmazdı. Siz təsəvvür edin,
Məhəmməd Əmir Rəsulzadənin o bayaq birinci yəni zəng eləyən telefon eləyən soydaşımızın sözünü qürbətsizliyə salmayaq. Məhəmməd Əmir Rəsulzadə elçi bəyin adı gələndə Güneydə az qala durub ayaq üstə namaz da qılsınlar. Nəyə görədir? Bu həmin bu türkçülük ideyasına görədir. Yəni bu əgər Şah İsmayıl o dövrdə, o zamanda əsasən bunun üzərində və bu çoxdan çox şeylər dəyişmişdi. Ona görə də heç bir şey bu günümüzdə siz dediniz dildi, namusdu və dövlətdi, heç bir şey qalmadı. Heç bir şey yoxdur yəni. Ondan əsər alamət demək olar ki, yoxdur. Əgər imkan versiniz, bir telefon qəbul eləyək, başqa bir telefon soruşaq. Mən sizə deyim ki, yaxşı tanımırlar. Məsələn, deyirdi, sən eləyir ki, bir heykər əzaibi suni, görəndən bəli ruhu sarun sözüm Allah. Yəni, bütün şeylərində özünün türk olduğunu deyir. O elə belə şey deyil. Buyurun telefonu. Yox, onu biz deyirik, onun bayaq dedik, yəni onun şeirləri, yazıları inkar eləmirik. Yəni o xidmətləri olub. Amma söhbət ideyadan gedir. Yəni türkçülük ideyasından. Yox, qızılbaşlıq ideyasını çox təəssüf ki, orada yalnız Şiə ideologiyası kimi təqdim eləyirlər. Ona görə ki, bizim özümüzdə hələ mən yenə də deyirəm, buna böyük dirəniş var. Elə bizim özümüzdə onu yaxşı tanımırlar. İndi hesab eləyin, mən günü. Hə, buyurun. Bəli. Buyurun, Sayın Firidun bəy, eşidirsiniz. Alo. Alo? Alo? Bəli, telefon xəttimiz təəssüflə çox gözlədik, kəsildi. Əgər imkan olsa, Firidun bəy idi, bir də zəng eləsin. Yəqin ki, sualı var və yaxud digər soydaşlarımız ki, bayaq çox gözlədilər. Mən arada elə olur ki, eləyə bilmirəm. Yəni, söhbət elə bəzən cəryan edir ki, arasında kəsmək istəmirəm onun üçün. Ümumiyyətlə, Dilavar, Cavad bəy, Dilavar bəy başlayanda onu kəsmək mümkün deyil. Arada, yəni, hələlik vaxtımız var, yəni bir yarım saatdə vaxtımız var, telefon açıra bilərlər. Buyurun, alo. Səlam, sağın Cavad bəy. Mənim qardaş xəttə. Bəli, siz süz xəttə buyurun, çox xoş gördük. Yorulmayasınız, məmnunam. Sağın Firidun bəyə də və sağın Dilavar bəyə də səlam deyirəm, çox xoş gəlbəsiniz. Hörmətli qardaşım, mən Sayın Firidun bəy, icazəzlə bizim Sayın Cavad bəyəm bu nəticə anlamı ilə bir barəsində bunun öz fikrimi sizinlə paylaşıyorum. Sizdən bir cavabda inşallah gözlərik. Bu nəticə deyəndə Sayın Firidun bəy və Sayın Dilavər bəy, nəticə deyəndə bugünü hesablama, bugün nərdən bizim elə nəticəmizin üstündədir. Mən istəyirəm bunu deyəm ki, nəticə aləmində, Sayın Cavad bəy çox gözəl dedi ki, bizi Farsla bir-birinə bağlayan ilki bir dənə şiəlikdir. Bəs bu necə şiəlikdir ki, Azərbaycanı Farsa bağlayıbdır, amma Azərbaycan da türk də Farsdır, üzr istəyirəm, türk də şiədir, Fars da şiədir, amma nəticədə Farsın xeyrinə qurtulub hər unvanda bu şiəlik. Bu necə hesabdır ki, bu şiəlik, əgər şiəlikdadır nöqtə zəf, bəs niyə Fars şiə ola-ola üstündür və qabaqdır və boynu yoğunluq edir? Əgər başqa bir dəlili vardır, onu da yenə də tartışmaq lazımdır, düşünmək lazımdır ki, bəs əgər şiəlikdən sorun olsa, müşkül olsa, bəs necə bir milləti yüksəldirir, bir milləti də vurur geyirə. Bəs burada bir başqa bir müşkül də mənim nəzərimdə o fikirsal ya düşüncə müşkülü də ola bilər. Və zimdən bunu da deyim, mikrofonu, telefonu qət eləyim. Sayın Cavad bəy, məmnunam vəxt verməkdən. Bu, indiki bu gün, Sayın Dilavər bəy, çox diqqətli olun bir bu məsələyə. Bir günləri İranatlanan o ölkədə faslar gətirirlər pulun adını Pars qoyurlar. İstəyən bunu vəst edən bu şiətliğə başardığım imkan. Baxın, iddia edirlər ki, Allahın nümayəndəsi yox, dünyanın ən müqəddəs hükuməti yox, min dənə sözlərinə məndən gözəl bilirsiniz özünüz. Amma ki, nə də ondan belə o şiəlik iddiası eləyə-eləyə, İmam-ı Zaman nümayəndəsi ola-ola, Həzrəti Məhəmmədi, Nab-ı Məhəmmədi din deyə-deyə, pulun adını İslam qoymurlar, Məhəmməd qoymurlar, bir dən məsələn necə deyim, Ələt qoymurlar ki, bir dən çox iradətləri var. Amma Parsı qoyurlar, pulun adını gətirirlər, Türkiyədə Parsı pulunun adını xəşlətdirirlər və hesabına qoyurlar. İndi bu Türkün sorunu nədir, müşkülü nədir, bunları tartışmaq lazımdır və nəticədə də elə bunu hesablamaq lazımdır ki, bu necə nəticədir ki, Azərbaycan türkü də müsəlman şiəsi, Farsında milləti müsəlman şiəsi, amma onların milləti, bizim millətimizdən belə nəqdə, nəticədə günlərdə elə bir sərgərdansılıq söhbəti vardır. Ki, mən istərdim bu məsələləri eləyə bilirsiniz, qatılarsınız, məmnunam, sağ olasınız.
Təşəkkür edir. Başka telefon varsa biz kabul edək. Bəli. O zaman buyurun ayrı xəttdən də kabul edək. Alo. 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 Bəli buyurun. Alo, salam. Çok hoş gördük. Təşəkkür edirəm Pərmin xanım. Buyurun. Hoş gördünüz. Mən iki səs eşidirəm. Bağışlayın. Bəli. Biz, sizin səsiniz normal gəlir. Buyurun siz danışın. Normal gəlir. Bəli. Mən Cavad bəy sizə salam arz edirəm. Hörmətli profesorumuz Sayın Firidun bəyə və Sayın Dilavər bəyə də buradan salamlar arz edirəm. Mənim bir sualım var idi. Mümkünsə. Buyurun bəli. Bu qız Qızılbaşlıqla Əlevilik arasında bir münasibət vardı ya yoxdur? Mən bunu bilmək istəyirdim. Çünki burada bəzi bir Türk dostlarımızdan bir dəfə də bu Türkiyə Dövlət Televizyonundan mən eşitdim ki, güya Şah İsmail Əlevilik inancına malik idi və Şah İsmail ilə Sultan Səlim arasındakı gedən savaş elə Əleviliyi ilə Sünnilik arasında gedən savaş kimin belə qələm verirlər və güya əgər Şah İsmail bu savaşa qələbə çalsaydı, indiki Türkiyədə ola bilər ki, çoxunluq Əlevilik inancına yəni sahib olaydılar, keçəydilər. Bu arada sualımı və ümumiyyətlə bu Əlevilik haqqında biraz istəyirdim, əgər mümkünsə. Pərmin xanım, sağ olun. Yaxşı, maraqlı sualdınız da mövzu ilə bağlı birbaşa. Bəli, buyurun. Çox sağ olun. Yaşayın. Bərnamə çox gözəldir. Min yaşayın. Təşəkkür. Sağ olun, Pərmin xanım. Bəli, buyurun. Siz buyurursunuz. Buyurun, bəli. Bəli, buyurun. Buyurun, söz sizdədir. Sayın Firidun bəy, buyurun. Hə. Mən bir arayış verim və adaşım da dedim. Adaş, qadan alın. Məsələ belədir. Əgər bir adam özünü başqa bir adama döydürürsə, başını əyir, deyir, vur başını. Əgər kənardan baxar, buna qiymət verməlidir. Də günah kimdədir? Məsəl üçün, məndən soruşsalar, deyərəm, həm döyəndədir, həm də döyüləndədir. Sən niyə başı aparıb tutubsan onun ətəyindəki döymən? Qardaş, Güney Azərbaycan türklərinin günahı yoxdur bu işdə. Əgər Fars sənin başına döyürsə, özdə şiəni bəhan edib ki, sən də şiəsən, mən də şiəyəm, millət söhbəti yoxdur, biz ümmətik, biz şiəyik. Baxın, döyüləndə günah var. Bu mənada Şah İsmail, bu günahları Şah İsmail'in boynuna yıxmaq lazımdır. Şah İsmail, yəni bugünkü şiəçilikdən yox, o keçmişdən gələn qızılbaşlıq inanışı ilə bağlı. Mən o sahənin mütəxəssisi deyiləm. Dilavar bəyin elədiyi söhbətlərdən bu nəticəni çıxardıram ki, qədim inanışdan gələn bir düşüncə tərzidir, inam sistemidir, onu gətirdi dövlətə və böyük bir dövlət yaratdı, bizə miras qoydu. İndi onu biz saxlaya bilməmişik. Onun yaratdığı o qızılbaşlığı da şiə adı ilə, nə bilim, nə adı ilə demişik farslara başımıza çomaq eləyib döyürlər, bizim təqsirimiz yoxdur. O nəticə ki, deyirsən, Firidun bəy. O nəticədə bizim təqsirimiz var. Bu Şah İsmailin təqsiri deyil ki. Buyur bəy. Mən də Pərin xanıma minnətdar edirəm. Amma bir qədər əvvəlki o söhbətə qayıdam. Təsəvvür edin, farslar sünnidir. Bəyən vəziyyətdə işlədir. Sayın Dilavar bəy, mümkün olsa Cüneydən bir telefonumuz var. Onları xəttə çox sağlaya bilmirik. Onlar qəbul edir. Xoydan buyurun, eşdirik. Xoy şəhərindən alo. Sonra cavab verəm. Salam. Salam, xoş gəlmişsiniz. Çox sağ olun, buyurun. Dirəkdən sizə, sizin Cavad bəy, Əhməd bəyə səmimi qəlbidən salamları arz edirəm. Bizim ümid gözümüzdür sizlə. İndi orada danışıqlar gedir, bağışla, mənim o qədər də savadım ola bilməz. Mən ərizə bir səs müəllimiyəm. Əməli bir müəllim demək olmaz, xocayam, müəllim böyük əlmədir. O, Şah İsmailə anlamaq üçün, əsasən, bizim tariximizi düzgün anlamaq üçün
lazımdır xaç yürüyüşlerini dərindən önünə. Orada dünya düzeni təzdən qurulub, İngilizin əlimlə. Tamam da bizimlə başımıza gəlib, nə təsirlər olub, İngilizin əlindən olub. Şah İsmail niyə Türk adına çox təkil eləmir? O zaman iki dənə böyük imperatoru vardı Türkiyədə. Biri Osmanlı idi, biri də Şübeyk Şöybani idi. Bunları dərindən baxın. İkisi də Türk olub, millətə heç nə eləmirdilər. Türk adına hükumətlər olub. Şah İsmail niyə Şiyəli intihab edildi? Şiyəli, Hazret Ali, yani demək olar Türk o baxımından heç vaxt Şiyə də bizim öz adət ənələrimizdə zülmə tabi olmayıb, ölümün şəhətliyi azad yaşamağı üstün görübdür. Bunları bu cəmbələrdən baxın. Onun dövründən sonra paytaxtı niyə çövürüblər İzzatdan, Qəzvindən, İsfahana? Bu İngilisin əlindən olub. O dövrü də gətiriblər, Şiyəni çox tərs istifadə ediblər. Şiyə əgər o Urfani məsələ ilə bağlı olanda, dərvişli sufili ilə, çox gözəl ideyadır. İndi dünyada baxasız böyük alimlər də bu işə çox rol verirlər. Amma gətiriblər bundan səhv istifadələr ediblər. Tədəqəni yaradıblar rəsmi halda. Ondan sonra onun bizim başımızda həmişə çomaq kimi eləyiblər. İndi də bizim böyük bəlalarımız odandır. Biz istəsək Azərbaycan tarixini qəşəm gördüşə. Gedib onu o vaxtdan araşdırmalıdır. O dövrdə nələr vardı Azərbaycan, Türk dövlətləri haralardadırlar. Şah İsmail'i tənqid edirik ki, niyə Osmanlı ilə cəngə yarışa gir? Şah İsmail gənc bir oğlan, təzə, təcrübəsiz dövlət yaradırdı. İmperatoru Osmanlı, böyük quvvəli, böyük alimlər var idi. Onu da ingilislər öyrətdilər. Gətdilər Şiyanı qırmaq üçün, Türkü qırmaq üçün səbəblər verdilər əllərinə. Şah İsmail olmasaydı, indi biz də Osmanlının təkibinə qatışmışdıq. Gəlif zəlalətə çıxıb axırımız bölünüb getmişdik. Türlükdən əsər qalmamışdı. Məndən bu qədər çox sözlərimə demək. Bir də sizdən xahiş edirəm. Siz bu Cənub Azərbaycanın gözü çırağısınız. Mən 89-90'dan o yana gedən adamlardanam və daş altında vırışmışam ermənilərini. O, onların içindən çox qürur etmə, milləti gözümüz, işığımız. Amma mən indiki bu diktatorluğu, oradakı diktatorluğa tərcih edirəm. 1002 sübutum var. Çox uşaqlarımız orada tutub məyiniklər. Gedin Arazel səsi də danışdırın, xahiş edirəm sizə. Arazel səs. Yəni ora hara deyirsən? Ora yəni hara? Haran deyirsən? Ora o sizin o düz deyir. Soldaşımız düz deyir. Mən də ona haqq qazandırıram. O nə dedi biz başa düşdük. Başa düşdük. Pərvin xanımın sualı var. Məsələlərimizdir. Ora bizim millətimizdir, ora bizim gözümüzdir. Mən deyirəm ki, sizdən xahiş edirəm, müstəqim bura çox fikir verin, çox təsirlənmən. Orada yaranan Şumali Azərbaycanda yaranan dövlət Türk adına dəyər. 90'dan gedib orada işlər görüb adamın. Bunları mən gözümdən gördüyüm şeyləri sizə ərz edirəm. Sizlər bizim gözümüz işığımızsınız. Siz də razı olun. Yəni o sizin bu dediyinizdə sizin yəni bu dediyinizdə həqiqətlər ola bilər, amma burdakı, yəni siz İran nəzərdə tutursunuz da, burdakı sistem oradan min qat yaxşıdır, o düzgündür. Yəni mən gedib başladığım ağ eləməkdir. Yox. Düz eləmirsiniz. Mən oranın milləti üçün varım, yoxum, Azərbaycan üçün hazırım, ailəm doğrana, amma ordakılar bizdə. Mən sizdən xahiş edirəm, bizim öz məsələlərimizi deyin. Məsələn, oranın konsertindən, məsələn, oranın məsələlərindən, onların 8 kanalı var. Bir gün görübsən, bir kəlmə burdan danışalar. Bizim qazetlərimizdə onların bir dənə qıtının bir dürəmənin 1000 cürə yazırlar. Amma onlar bizdən deyənməzlər. Türk qurultayı oldu. Mən Elçibəy vaxtı orada qonaq edim, fəxri qonaq. İndi o da Azərbaycanın özündə, Bakıda, İstanbulda qurultayı oldu. Bir kəlmə bizim sözümüzü danışanmırlar, ay kişi. Neyin edirik biz onu? Xahiş edirəm. Bu yanda gedib gələnlər, sərhəddə yaşayanlar nifrətləri var. Hakimiyyətə ha millət qanımız, diyarımız. Mən sizdən xahiş edirəm. Müstəqilliyiniz üçün. Lazım da olanımıza köməyə. Bizim özümüz var. Mən də sizin qulluğunuzdayam, çox-çox sevinəm. Siz bizim havamız, işığımızsınız. Orada gedibsiniz ailəzdən, canınızdan, nə əzdən gedibsiniz. Onların çox işinlə oynamaq. Xahiş edirəm məndən bu qədər. Bunu siz maraqlıdır. Bu sözü niyə deyirsiniz? Oraya ilə biz nə irtibatımız var? Mən biz burada Şah İsmail Xətaydan danışırıq. Mən onu da istədim deyəm ki, bəzi vaxt baxıram oradan təsirlənirsiniz. Yox, o yanlış. O yanlış fikirdir. Yox, Cavad bəy, onda razı olmaq. Millətin şuuruna hörmət et. Onda siz bizim verilişlərə baxmırsınız. Elə qurultay ilkin tənqid edən biz Günas TV oldu. Mən indi müsibətlərlə bu televiziyanı açmışam, nəyləmişəm, millət eləmirəm vəzifəmdə, ən kiçik vəzifəmdə Azərbaycanlı olaraq. Ancaq
Mən də gündə 4 saat, 5 saat sizin verişlərə baxmışam, yoxum gəlməz yatan varam. Yəni mən o bildiklərini... Sağ olun, baxırsınız, sağ olun. 90'dan oraya gedən adama keçirik burada, millətin şuuruna dəyər verir. O cədə yatmamışı, xaiş edirəm. Siz özünüz yox, ha, döləndirənləriniz, o televizyon saatlar. Məndən bu qədər müstəqil Azərbaycan. Bilimci burada quracaq, onları təmizləyib, o millət bizim qanımız, diyarımız. Amma o hakimiyyəti yox, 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 qardaş, rəhmət olsun Elçi bəyə, kişiydi. Sağ olun, sağ ol, məndən teşekkür. Bu qədər. Sağ ol. Buyurun Sayın Firidun bəy. Fərmin xanımın cavabını verin. Elə Dilavar bəy cavab versin. Bəli, o zaman biz telefonu da qəbul etmirik. Sadəcə bizim təxminən 10 dəqiqə zamanımız var, onu da nəzər alın. Buyurun. Mən qardaşım da bəzi fikirlərə razı olsam da, bəzi fikirlərlə razı deyirəm Xoylu qardaşımızın. Yəni, o məsələlərdə müəyyən mənada onunla həmrəy deyiləm. O tay bu tay fərqi yoxdur, deyir. Elə Eçi bəyin bir şeyri var ki, dövlət 70 vart alanmış, tikət yaxırdalanmış, namus getmiş, artalan həm o tayda, həm bu tayda. Mənə bu birləşik bir yerdir, doğrudur, burada vuruşmuşsa, amma müəyyən məsələlərlə əmrək olsam da müəyyən məsələlərlə tamamilə razı deyiləm. Amma bəzi bu məsələyə cavab verim, deyəyim. Cavad bəy, Fərmin xanım gözəl bir sual verdi, ələbim. Mən tarım, çünki ikimiz danışanda mikrofonlardadırlar. Ələbim. Cavad bəy də yurtdaşımızla bəzi məsələlərdə razılaşmadı, amma mən onu başa düşürəm. Bu adam nə deyildi? Biz bir millətik. Bir xalq. Eyni xalqıq. Güneydə bu bələlərimiz var, Kuzeydə də müəyyən bələlərimiz var. Bunun xalqa, millətə aidiyyəti yoxdur. Yoxdur. Yəni, hökumət yox, burada... Oradakı sistem manyak sistemi deyil, mən ona görə deyirəm, oradakı sistem bir... Yox, indi adam yandığından bəzən deyir də, amma da Fars rejimini kim... Dünyada elə bir ağıllı adam olar ki, desin ki, hə, Fars rejimi yaxşıdır. Rejimdir. Bu normal insan belə... Burada problemlər var. Sayın Firidun bəy. Bəli. Bağışlayın, baxın, o adam dediklərində çox böyük yanlışlıqlar var idi. Yəni, nə mənada? Biz hələ Güney Azərbaycanda dil üstündə dil davası eləyirik. Dilimizi ala bilmirik, şəhid veririk, zindanları doldurublar. Bir dənə müstəqil dövlətimiz var. O İlham Əliyevin bu günləri qapısında saxladığı o it var. O itlə mən Xamenei, Əhmədi Nicadı, o İran Cumhur Dövlətini dəyişmərəm. Yəni, on İlham Əliyevin itinə üstünlük verərəm. Yəni, o adam elə-belə göz görmür, göz-gözə baxmır, götürüb telefonu danışır. Elçi bəy tərifləyib, sonra Azərbaycan. Biz demirik, qüsuru biz hamıdan, ondan qabaq bir qüsurları biz açırıq. Hələ üstləri biz də iddiam eləyir ki, siz birbaşa onlarla ilgiləriz var. Yəni, başa düşürsünüz. Yəni, bu tipli danışıqlar, söhbətlər. Düzgün dər. Yəni, o mənada mən sadəcə arayış vermək istədim ki, biz lazım gələrsə nəinki bağlılıq? Yəni, o Azərbaycan dövlətinin də hər ərazisinin də millətimizə bağrımıza basırıq. Yəni, diktator olmasın, faşist, Hitler otursun onun başında. O bizə qəbuldur. İranla müqayisədə o bizə qəbuldur və biz onların köləsiyik. Buyurun, Sayın Dilavər bəy. Yəni, həqiqətən manyak bir rejimdir. Bunu dəfələrlə görmüşük, o rejimdən xilas olmağın yeganə yolu, onu siz də bilirsiniz, mən nəysə ona toxunmuram, qardaşımız bir az ciddi səbəblərə yol verdi. Bu, Fərmin xanıma bildirmək istəyirəm ki, əslində Ələvilik 19-cu əsrdən başlayaraq işlənir. Bəli, sırf qızılbaşlıqdır, qızılbaşlıq yəni formasını dəyişib Ələvilik formasına keçdi və elə məhz o şiəlik məsələsinə nəzər yetirmək üçün bugünkü Ələvilərə baxın. Ələvilərlə demək olar ki, İslamın heç məscidə getmirlər. Amma buna baxmayaraq, xanım bir yerə toxundu, o belə bir söz işlətdi ki, əslində Sultan Səlimlə Şah İsmail məsələsinin sünni-şiə məsələsi, bilirsiniz, bu inanc məsələsi, sünni-şiə məsələsi o müharibələrdə 3-cü, 4-cü dərəcəli bir məsələ idi. Bu sahə üzrə tam şəkildə apardığım mənim ilk işim, doktor tezim də bununla bağlıdır, iqtisadi münasibətlərdir. Və sizə deyim ki, onların ən məşhur bir tarixçisi var, Xəlil İnalcıq, bu adam Cambridge-də dərs deyir və onun əsərləri kifayətdir ki, bunu üzə çıxardasan mənbələr üzrəş deyir. Bunun yazdığı, tək o yox, bir neçə adamın nə ibarətdir ki, onların arasındakı müharibənin əsas başlıca məqsədi sırf iqtisadi münasibətlər idi. Bundan əlavə, hər biri fatih idi, Türk ümumiyyətlə işğalçı olmayıb, Türk fatih olub.
Sultan Selim de Fatih idi, Şah İsmail de her birinin en büyük amacı Çin'den tutmuş o dövr için. Aralık Karadeniz aralarında büyük bir Turan dövlətini yaratmak istedi. Her bir gün onun yanaşma tərzini ortaya koyurdu. Benim için o da əzizdi, o da əzizdi. Her iki ne böyle. Ama bir sözü deyim. Ben ne kadar danıştım bu demek diyor ki, kimse günahlandırmağı lazım. Fatihleri iddiam eləməzlər. Onlar böyle bize dövlətler koydu, imperiyalar koydu. Sayın Firdun Bey de ona toxundu. Biz ne koyduk ortalığa? Şah İsmail'dan sonra Nadir Sünni Şiyeliyi birleştirdi. Yine alınmadı. Bu günleri eğer torpaq parçalanırsa, bəli, günahın böyüğü özümüzdədir. Bu günleri bəli, Fars manyak rejimi orada at oynadırsa, yine günahın böyüğü bizim özümüzdədir. Ve bu bakımdan, yine de deyirəm, burada fark yoktu. Bunun sərhəddi bizim qəlbimizdədir. Dərbənddən tutmuş Xorasına kadar bu ərazilərdə baş verən keçmişler bizim müqəddəsimizdir. Ama yine de qayıdıram ki, Bəlim xanım, onun köklü səbəbi əsasən sırf iqtisadi və Fatihli missiyası idi. Sultan Selim de deyirdi ki, mən deyir, bütün Turanın şahı olacağım. Şah İsmail de deyirdi, mən Turanın şahı olacağım. Yani bunu mən məqbul sayıram. O tərəfdən de Baburlar baş kaldırdı. Bu Büsen dünya, Türk, dört Türk dünyasının dövrəsindən de. Mübarizə idi, təbii ki orada... Fatihli idi. Təbii ki orada müxtəlif üsullardan da istifadə edəcəkdir. Din sonuncu məsələ idi. Din orada 8-ci dərəcəli məsələ idi. O Pərvin xanımın sualı maraqlı idi. Bəli, 19-cu əsrdə Qızılbaşlığın adı dəyişir. Firdun bəy, bu elə birinci 16-cı əsrdə irəliyə gəlir, Bektaşı ilə formasına gedir. 19-cu əsrdə bu Ələvi adını almağa başlayır. Və bugün Türkiyədə yaşayan əslində Ələvilər həmin Qızılbaşların davamıdır. Və bu günləri, mən yenə də deyirəm, Qızılbaşlara qiymət verirsinizsə, heç məsilə getmirlər. Hətta çaxır içirlər. Çaxır yox, müqəddəs içir. Bizim və sizə bir dənə də söz deyim, Şah İsmail haqqında. Bu ciddi bir məsələdir. Mən bəzən bunun əleyhinə gedərdim ki, məclislərdə şərab paylanmaq məsələsində. Bəli, Şahın özü də o zaman şərab içərdi. Bəyəm İslam mürşidi şərab içərmi? Ged güzdündə bəlkə içirlər. İranda bilirəm, yalandan çıxırlar. Cizli kanyak varırlar. Ama bu töre məclisleri, cəm məclisleri keçirilirdi. Cəm məclislerine müqəddəs içki, üzüm, şərəf aylanır. Bir dəqiqə, mən də bir arayış verim. Bəyx adaşım sual verdi. Bax, deyək ki, eyni inancıla olan adamlara Güney Azərbaycanda Şiyə Türkü deyirlər, Anadolu'da Ələvi deyirlər. Ələvi deyirlər. Yaxşı, bu Anadolu'da ki, Türklərə bəs Farslar niyə Şiyə adı ilə təsir eləyə bilmir? Eləyə bilmir. Mümkün deyil. Çünki müstəqil dövlətdir. Bu izahıma xahiş edirəm, diqqətlə qulaq asın. Yenə bəyəxti məsələ qadıram. Aparıb başıyı qoyarsan, bir zavallı adam kimi birinin qabağına ki, döy başımı da döyəcək. Yəni, eyni millətdir, eyni xalqdır. Orada Ələv adı inandı, burada Qızılbaş adı inandı. Ama bu Qızılbaşlara Farslar deyir ki, Şiyə deyil, deyirsən Şiyəsən, mən də Şiyəyəm və başına döyür. Bu Şah İsmail'in günahı döyür. Bu, bugünkü bizim, deyək ki, o yuxarıda oturan mollaları heç demirəm və onlar bundan istifadə edir. Ama bir xalq da ayırmalı baxır, xalq da bir haqqını tələb eləməlidir. O, bəyək ki, Xoylu soydaşımızın sorusuna bir araş vermek. Ümumiyyətlə, mənim bu verişimdə mübahisə olmağı mən çox istəyirəm. Çünki gerçəklik mübahisədən doğar. Əgər hamı tutmuşu kimi eyni şey desə, biri deyir, doğrusu təsdiq elədi, onda bir şey inkişaf da olmur. Fikirdə, yeni fikir də yaranmır. Mütləq belə tartışmalar olmalıdır, mübahisələr olmalıdır. Və bu mübahisələr bizim xeyrimizədir. O ki, qaldı, deyək ki, o rejimlərin mübahisəsi, əlbəttə güneydən baxanda Quzeyin rejimi onlar o qədər narahat eləmir. Əsas odur ki, Quzey müstəqil devlətdir, bu ilə fəxr edir. Bəli. Bu belə də olmalıdır. Amma Quzeydəki rejim bizi qan eləmir axı. Quzeydəki rejimin çox böyük qüsurları var. O başqa məsələ, haber. Yəni, o soydaşımız təxminən bunu nəzərdə tutub deyildi, biraz ifadəsi ilə alındı. Mən, əgər o gəlib daş altında da vuruşub, zəyiliyibsə, bu qeyrətli xalqımızın oğludur. Bir sözlə, mən bir axsaqqal kimi
Mənim nəsihətim nədir, məsləhətim nədir? Güneydə də, Quzeydə də bizim bir arzumuz olmalıdır. Azərbaycan, Türkiyə xilas olmalıdır. Ax, bas məsələ. Nədən xilas olmalıdır? Bu asıllıqdan, bu, deyək ki, Quzeydə bu erməni əsarətindən ki, bizim böyük bir torpağımızı tutub oturublar orada. Güneydə Fars rejimindən azad olmalıdır. Bunlar bir yerdə bağımsızlıq qazanıb, Azərbaycan, Türkünün devlətini qurmalıdır, Təbriz də bunun paytaxtı olmalıdır. Bunun ikinci yolu yoxdur. İndi bu yolu aparan hansı məsləkdaşlarımız varsa, mən onları dəstəkləyirəm. Bu yola mani olan varsa, təbii ki, mən onları qəbul edirəm. Və mən inanıram ki, Güney Azərbaycan özdə bu yaxınlarda bağımsızlığını alacaq, ardıca Quzey Azərbaycanla birləşəcək və bizim o Babəkdən üzüb əl gələn azadlıq arzularımız gerçəkləşəcək. Müstəqil, fidör, böyük Azərbaycanın payitaxtı Təbrizdə bizim bayrağımız dalgalanacaq. Mən bu günlərin arzusunə yaşayıram, bu günlərə gedirik və bu yolda, getdiyimiz yolda mübahisələr də olacaq. Doğru. Amma mən bir daha təkrar edirəm ki, biz bir tarix yaşamışıq. O tarixdə böyüklərimiz olub, onları tarixdən götürüb kənara qoya bilmərik. Bugünkü bizim taqsırlarımızı onun ayağına yaza bilmərik. Əgər bugün biz günah işlədiriksə, bugün Qarabağ torpağımızı itiririksə, bugün başımızı aparıb mollanın yumruq altında qoyuluqsa, bu, o tarixdə olmuş bizim böyüklərimizin günahıdır. Bu, bizim günahımızdır. Mənim dediyim odur ki, biz öz günahımızı başqasının ayağına yazmayaq. Başqasını tənqid eləmək çox asandır. Otur, tənqid elə. Bir zəfə tələxımda plan-plan qələtlər elədi. Nərman Nərmanov bu qələtlər elədi. Frankəs bu səhvlər elədi. Bu tənqid eləmək nə var ki? Çox asan bir şeydir. İnsan özü-özünü tənqid eləməyə başlayanda, onda deməli o kamilləşir, o ağıllanır. Biz gəlin öz səhvlərimizi tənqid edək. Nədə səhv eləyirik? Hansı məsələdə? Niyə biz 50 milyonluq bir Türk xalqı, xaricdə bir diaspora təşkilatı yoxdur, yəni normal təşkilatı yoxdur. Gəlin bunu fikirləşək. Bunu bıraq. 4 yerə bölünür. Bu ki, Şah İsmail'in problemi deyil, bu bizim problemimizdir. Niyə eləyə bilmirik? Gəlin bunların yollarını axtaraq. Və bizim bu söhbətlərimiz, əlbəttə biz tariximizi öyrənə-öyrənə özümüzü tanıyırıq, kimliyimizi tanıyırıq. Böylərimizin səhvləri olub, onları da deməliyik. O keçmişdəki səhvlərə baxıb, gələcəyə gedəndə səhv addımlar atmamaq üçün eləməliyik bunları. Ona görə bizim vaxtımızda yekunlaşırıq. Dilavar bəy, mən son sözü sənə verirəm. İstəyirəm yurtdaşlarımızla son sözü deyib, yurtdaşlarımızla sağollaşasan. Mən də bu başdan Cavad bəyə təşəkkür edirəm. Cavad bəy, belə mübahisələrə böyük ehtiyac var. Və bu söhbətlər əlbəttə yurtdaşlarımızın qatılmağı da məni əslində sevindirir. Və bütün yurtdaşlarımı buradan Uca Tanrıya ismar edirəm, hamısına can sağlığı sizə Yunus TV-nin rəhbərinə minnətdarım. Belə bir problemli məsələni ilk dəfə olaraq televiziyaya çıxartdınız və əminəm ki, bu məsələdə hələ gələcək öz sözünü deyəcək və mən də sizinlə tərəfdaram. Mən tam əminəm ki, Allahın gözəl bir günündə bizim aramızda olan sərhədlər götürüləcək və əminəm ki, paytaxt Təbriz olacaq. Əminəm ki, orada həmin əbaya bürünmüş şeytanlar yoxa çıxacaq və insanlar rahat nəfəs alacaq. Bəli, istər o tayda, istər bu tayda azad, azad fikirə istiqamət veriləcək. Bu yüzdə düzdür, müəyyən mənada varsa da bu gələcəkdə daha da inkişaf eləyəcək və vahid Azərbaycan yaranacaq. Və bu yolda düz deyirsiniz, biz səhvlərdən nəticə çıxarmalıyıq. Yenə də deyirəm, bizim fatihləri ittiham eləməyə haqqımız yoxdur. Onlar bacardıqlarını elədilər.
Və bir misalı mən sizə deyim ki, o zamanları Sultan Murad tərəfindən, Qaraqoyunlu Qara Yusifə, 4-cü Murad tərəfindən elçi gələndə, Qaraqoyunlu Yusif onlara dedi, get oradan Türkün kitabını gətir, Türkün kitabını hədiyə elədi. Əminəm ki, bir zaman gələcək bizim şahlarımız, belə deyək, bizim rəhbərlərimiz bu sistemlə işləyəcək. Və bu sayədə siz çox böyük görürsünüz. Gürdün bəy düz deyir, bizim xaricdə diasporamız 4-5 yerə parçalanır. Şəxsi maraqlarına işləyirlər, kiməsə yarım maqs deyirlər. Mən əminəm ki, Günvasitəbə bu istiqamətdə də böyük iş görəcək. Və bu, böyük bir ordunun, əslində elə dediyimiz, Şah İsmail dövrünün müridlərini öz ideologiyası ətrafında Azərbaycan türkçülük ideologiyası ətrafında toplayacaq və bir zaman gələcək, bir də Firudin bəylə, mənim üstadımla orada Təbrizdə bir orta məktəbdə müəllim işləyəcək. Təşəkkür edirəm. Əziz və hörmətli həmvətənlər, siz biz kimik verilişini bu axşam seyr etdiniz. Sayın Profesör Doktor Firudin bəy Ağasoğlu və eləcə də onun qonağı Sayın Dilavər bəy Əzimli Günəstiv yadına hər iki soydaşımıza təşəkkürümüzü bildiririk və siz əzizlərə də çox sağ ol düşür ki, bu vaxta qədər bizimlə qaldınız, seyr etdiniz, müdaxilə etdiniz verilişlərə və budur tarix, yəni tarixin şəxsiyyətlər həməşə tarixdə qalır, mənfi və müsbət cəhətləri hər zaman müzakirə obyektinə çevirir. Mən sabaha qədər hamınızı Allaha tapşırıram və sabahları Sayın Obalı bəy sizinlə olacaq. Sağ-salamat qalın, Günəstivlə qalın, hələlik.